Görünən odur ki, Ermənistan tərəfi Azərbaycanla nə sülh müqaviləsi imzalamaq istəyir, nə də Azərbaycanla hər hansı bir müsbət müstəvidə addımlar atmaq fikrindədir. Və bugün Azərbaycan ordusunun Naxçıvan Alahidövün qoşun ordusu tərəfindən yolu azaraq Ermənistan tərəfə keçən ikinci əskərimiz Hüseyn Axundova 20 il deməli azadlıqda məhrum etmə cəzası ilə bağlı hökmün oxunması, bundan əvvəl tez tələsi Akşin Bəbirova 11 il azadlıqda məhrum etmə cəzası, əlbəttə ki, bunlar hamısı onların dırnaqarası məhkəmələri tərəfindən elan olunmuşdu. Amma necə deyərlər, bizdə belə bir deyim var, deyir, borclu borcluğun sağlığını istəyir. Çünki bizim əskərlərimiz qarşı tərəfdə hər hansı bir təxribat törətməmişdilər, hər hansı bir cinayətə yol verməmişdilər. Amma Ermənistan hər iki əskərimizə ağır cəzalar, yəni dırnaqarası əlbəttə ki, elan elədi. Amma buradan həm Akşin Bəbirovun, həm də Hüseyn Axundovun anasına, onlar daha çox, həm də doğmaları narahat idilər. Onlara müraciət edirəm ki, narahat olmasınlar. Yaxın günlərdə Ermənistan özü Azərbaycana yalvarmağa başlayacaq və indi sizin də qeyd etdiyiniz kimi məhkəməsi başlayacaq iki həqiqi terrorçunu, hansılar ki, silahla Azərbaycan ərazisində saxlanıldı, hansılar ki, Azərbaycan ərazisində müəyyən hərəkətlər edərkən Dövlət Sərhəd Xidməti tərəfindən deməli onlar zərərsizləşdirildi. Ermənistanın Azərbaycana yalvarmasının şahidi olacaq. Ona görə buradan səslənərək demək istəyirəm ki, bu müddətlər nə 11 ay çəkməyəcək, nə də 20 ay çəkməyəcək tez bir zamanda. Mən düşünürdüm ki, Silahlı Qüvvələr günü öncəsi onlar bu ağıllarını başına yığıb iki əskərimizi Azərbaycan tərəfə qaytaracaqlar. Çünki həm Azərbaycan, həm də Ermənistan bir müddət bundan əvvəl bir razılıq əldə etmişdilər ki, yolunu azaraq qarşı tərəfə keçən hərbi qulluqçular qısa bir müddətdə deməli, öz dövlətlərinə qaytarılmalıdır. Amma Ermənistan baxın görün hansı bir hoqqanı ortalığa çıxartdı. Güya bizim əskərimiz deməli, Hüseyn Axundov hansısa bir deməli, Zəngəzur mis molibden zavodunda mühafizəçini öldürüb. Halbuki yazı uşağın heç əlində silah da olmayıb. Silahla bir məsələ uydurdular, alınmadı. Silahsız bir başqa məsələ uydurdular. Yenə də öz dedikləri o uydurma hadisəni təsdiq edə bilmədilər. Amma Ermənistanın ümumiyyətlə, yəni son davranışları həm Naxçıvan istiqamətində, həm Azərbaycan-Ermənistan şərti sərhədində, həm iyunun 15-də Dövlət Sərhəd Xidmətinin Laçın sərhəd buraxılış məntəqəsində həyata keçirdikləri təxribat onu deməyə əsas verir ki, Ermənistan ümumiyyətlə nə özü, nə də havadarlıq etdiyi separatçılar doğru düzgün qərar çıxarmaq fikrində deyirlər. Amma onlar unutmamalıdırlar ki, onlara çox söz verilə bilər, çox vədlər verilə bilər, necə ki, indiyə qədər verilirdi. O vədlərin heç biri reallaşmayacaq və Azərbaycan əgər həm separatçılar, həm də Ermənistan tərəfindən bundan sonra hansısa Azərbaycanın ərazi bütövlüyü ilə bağlı təxribatlar davam etdiriləcəksə, Azərbaycan mütləq mənada bunu ən yüksək səviyyədə cavablandıracaq və buna heç kimin də şübhəsi olmasın.